Müharibədə ağır məğlubiyyətə uğrayan Ermənistan ya aldığı dərsdən hələ də nəticə çıxarmayıb, ya da məramı güya sülh olanlara çox arxayındır. Onun nəticəsidir ki, bir neçə gündür Rus sülh məramlarının gözü qarşısında Azərbaycana qarşı bir neçə təxribata əl atılıb. Bu dəfə isə Azərbaycanlılara məxsus yük daşıyan tırın qarşısı ermənilər tərəfindən kəsilib. Belə yerdə yaxşı deyiblər ki, keçinin buynuzu qaşınanda başını çomağa sürtərmiş. Bu kimi təxribatların davamlı olacağı halda keçi nəinki buynuzundan, hətta başından da ola bilər. Ermənilər də bax, qabağımızı kəsirlər. Hadisə Suqovuşan Kəlbəcər yolunda baş verib. Ermənilər sözü gedən istiqamətdə tikinti materialları daşıyan yük maşınlarının qarşısını kəsərək geri qayıtmağa məcbur edib. Üstəlik... Yolda bizim o ruslar duran yerdir. Söhbət Qarabağda müvəqqəti olaraq yerləşdirilən Rusiyalı sülh məramlılardan gedir. Onların məsuliyyət zonasında bu cür hadisələr isə artıq təəccüb doğurmur. Xüsusilə son günlər. Bir müddət əvvəl Ermənistanın ombudsmanı Arman Tatoyan Qarabağa qanunsuz səfər edib. Qaliberas saytında yayımlanan videolarda isə qanunsuz erməni dəstələrinin sülh məramlıların gözləri önündə səngər qazdıqlarını görürük. Son hal və son cinayət, terora cəhd əslində Azərbaycan tərəfinin Aray Karutunyanı məsuliyyətə cəlb edəcəyi ilə bağlı səsləndirdiyi bəyanata verilən cavab kimi qiymətləndirilməlidir. Bu, onların müqavimət göstərəcəklərini bir üzə vermək üçün atılan bir addımdır. Daha öncə Müdafiə Nazirliyi tərəfindən qanunsuz erməni dəstələrinin kənd təsərrüfatı işləri adı altında səngər qazmalarının qarşısı alınmışdı. Bu cür təxribatların davam etməsi halında nəticənin necə olacağı isə hər kəsə məlumdur. Mən Azərbaycan komandosuyum! Düşməni! Dəmir yolu uğulacaqım! Fidan Şakir qızı Səfər Nəsirov, İTV Xəbər.